Sən məni gətirmisən bura? Sakit ol. Mən də bilmirəm bura necə düşmüşəm. Yaxınlaşma. Heç fikrim də yoxdur. Bu əcəllər, bu şalvar hardan çıxdı, hə? Görürsən ki, mən də sənin gündəyəm. İnanmıram. Sən kimsən? Adım Səiddir. Və? Adımı soruşdun. Bu ad mənə heç nə demir. Yaxşı, sənin adın nədir? Ayla. Ayla. Heç olmasa adımı bildim. Ən son yadında nə qalıb? Bilmirəm. Avtobus. Elə mənim də ən son yadımda avtobus qalıb. Elə çıxır ki, biz bir yerdə idik. Məntiq onu deyir. Mən nə bilim ki, mənə yalan danışmırsan. Bəs mən nə bilim, sən mənə yalan danışmırsan. Mən sənə niyə yalan deyim? Eyni sualı mən də verə bilərəm sənə. Əsəbləşdirmə məni. Ay insan! Bir adım yadımda da, bir də pis adam olmadığım. Gəl birləşək. Burada nə baş verdiyini birlikdə araşdıraq. Neysə, mən gedirəm bu tərəfə, sən də işində o. Dayan! Məni tək qoyub necə gedə bilərsən axı? Bəs deyinə məliyəm. Yaxşı, səndən gedəcəm. Amma bilsəm ki, məni aladırsan. Başımı oynaçarsan, gəl. Sənlə gedirəmsə, o demək deyil ki, sənə inanıram. Bura gətirən bizi də gətirib. Paltarlarımızı da dəyişeyim. Bu səni çox narahat eləyir. Burada olan hər bir hüceyrə məni narahat eləyir. Deməli, biz hamımız bir avtobusdaydıq. Siz nəsə xatırlayırsınız? Yox. Bəlkə özür istəyəsən, hə? Sən bundan özür istədin, mən səndən özür istəyim. Onun əyinə özür istəyim. O pişi həyatdan üzr istəməlidir. Sən bu hərəkətimə görə cavab verəcəksən. Oha. Siz kimsiniz? Bura necə düşmüşəm mən? Səni Hacı Leylə göydən yerə zəmbirlə indirib. Çoxalırıq deyəsən. Təzə tema var. Bir qrup adam biz tərəfə gəlir. Silahsızdılar. Bizi kimi geyiniblər? Bir şey bilirsiniz, sizə deyin. Biz hamımız burada oyandıq. Heç nə də xatırlamırıq. Bu qədər adam necə yaddaşı itirə bilər axı? Gördüyün kimi. Bu bir oyundur. Kimsə bizlə məzələnir. Əgər elədirsə, qoy çıxsınlar üzə. 13 nəfərik. Bəlkə biraz da axtarsaq başqalarını taparıq. Sənə kimsə lazımdır?
Cavabları bilen. Onda mən pas. Uşaqlar, bəlkə sizə qeytimiz ola. Biz burada boş-boş zaman itiririk. Show program başladı. Arena'ya hoş geldiniz. Siz 13 şanslı namizetsiz. Tebrik ediyoruz sizleri. Birinci növbede size birbirinizi təqdim edirik. Məzə dıngıldadır hə bunlar. İmkan ver görək nə deyir də. Nömrə 1, Ceyla. Cinayet. 11 ölüm hadisəsi. Ceza, ömürlük, həbs. Xanım qız, nə yaman şeysən sən? Köz səsibi. Nömrə 2, qərar, cinayət. 17, təcavüz hadisəsi. 15, ölüm hadisəsi. Sən də pis deyilsən. Ceza, ömürlük, həbs. Sən də qatilsən? Bilmirəm. Cinayet 20 tecavüz hadisesi, 20 ölüm hadisesi. Ceza ömürlük həbs. Nömre 4, Jale. Cinayet 2 ölüm hadisesi, ceza ömürlük həbs. Nömre 5, Riyad. Cinayet 2 ölüm hadisesi, ceza ömürlük həbs. Nömrə 6, Seyid, cinayət, 2 ölüm hadisəsi. Ola bilməz. Cəza, ömürlük, həbs. O da belə çıxır ki... Nömrə 7, Ayla, cinayət, 3 ölüm hadisəsi. Cəza, ömürlük, həbs. Yox, yox! Sakit ol, bunların həqiqət olduğunu bilmirik. Nömrə 8, Nərmin, cinayət. 2 ölüm hadisəsi, cəza, ömürlük, həbs. Mən sizə inanmıram, mən qatil ola bilmərəm. Mən sizə inanıram. Nə olsun ki, mən də təcavüzkar oxşamıram. Nömrə 9, Vüqar, cinayət, 6 ölüm hadisəsi, cəza, ömürlük, həbs. Nömrə 10, Marat. Cinayət, 4 ölüm hadisəsi, cəza, ömürlük, həbs. Nömrə 11, Sara. Cinayət, 2 ölüm hadisəsi, cəza, ömürlük, həbs. Nömrə 12, Zimfira. Cinayət, 2 ölüm hadisəsi, cəza, ömürlük, həbs. Nömrə 13, Emin. Sən kim öldürmüsən? Pişivi? Cinayət 30 ölüm hadisəsi. Cəza ömürlük həbs. Kim ola? Bu? Əlcəm annən! Mən sizə vaxtında deyəndə bu düdüyü öldürüm. Qoymadır. Döyüş birazdan başlayacaq. Hamının beyninə çip yerləşdirilir. Həyat birinizə şans verib. 3 saat ərzində ancaq bir nəfər sağ qalmalıdır. Əks halda... Nömrə 12, Zemfira. Oh, my God.
Cəza ölüm. Arenada 12 nəfər qaldı. Arena açıq elan edildi. Bir nəfər xilas olacaq. Uğurlar. Biri hazır. Qaldı 11-i. Gözün aydın. Mənim yaddaşım qayıtdı. Mənim də. Sən həqiqətən də fikirləşirsən ki, kimsə sağ çıxacaq? Bu bir oyundur. Mən fikirləşmirəm. Sadəcə olaraq sağ qalmaq istəyirəm. Yaxın durmayın mənə! Mən hazır. Siz deli olmuşsunuz, belə olmaz. Özünü mələk kimi göstərmə. Burada bilinir kim hansı yuvanın quşudur. Arenanın da məqsədi bəllidir. Dayanın, başqa çıxış yolu olmalıdır. Görürəm, sən normal adam oxşuyursan. Gəl birlikdə hərəkət edək. Cəhənnəm olun! Birinci kim olacaq, hə? Təklif eləyirəm ki, birinci ayağımıza dolaşanlara yığışdıraq. İndi sən burada ağıllımı çıxmasan? Ağıllının burada nə işi var? Xoşuma gəlirsən. Səni tez öldürəcəm, söz. İnanmıram ki, belə tez ölmək istəyirsən. Yoxlayaq. Məncə eləyələ razıyam. Gəlin birinci o mənasız insanları aradan qaldıraq. Sonra isə özümüz həll eləyərik. Mən də razıyam. Mən də. Ağlı fikirdir. Hə, qara? Uşaqlar, bəlkə skeytiviz olar. Hə? Var skeyti? Yaxındır. O birisilər hara qaçdı? Boş ver o biriləri. Bəxtimiz varsa, onlar bir-birlərini gəbərdəcəklər. Bəxtimiz olsaydı, burada oyanmazdıq. Mən necə qatil ola bilərəm axı? Məncə daha vacib məsələləri müzakirə eləməliyik. Məncə biz də birləşməliyik. Amma eşitdiniz də, ancaq birimiz sağ qalmalıyıq. Bilmək olmaz. O vaxtacan bir çıxış yolu tapıldı bəlkə. Birini artıq gözümüzün qabağında öldürdülər. Eyni şeyi bizə də təkrarlayacaqlar. Bilirəm, deyəcəksiniz ki, adam deyiləm. Amma axır əvvəl onların istədiyi olmalıdır. Şəxsi qərəzliyi yoxdur. Bunu hamı başa düşməlidir. Əslində, birləşmək də yaxşı fikir deyil. Mənə elə gəlir ki, biz ayrılmalıyıq. Tək hara gedəcəksən? Eşitmirsən nə deyirəm? Eşitdim, amma bu düzgün deyil. Amma mən belə hesab eləmirəm. Bir seçim eləməlisən. Bizlə sən ya yox? Məncə bu heç nəyi dəyişməyəcək. Bizlə sən ya yox?
görmem sen burada. Aydın değil. Aydın. Ananın kaydalarını bilirsen. Yok, ben hiç görmem seni oğla. Yalvarım beni bırak. Benim itireceği hiçbir şeyim yoktu. Seni katil okşamırsan akı. Ben insanları çok yakışı tanıyorum. Sen katil okşamırsan. Sen hayatta hiç var adam öldürmezse. Orasını düz diyersen. O gece benim başka çıkış yolum yokuydu. Beni zorlamak istediler. Kalk ayağa. Kalk dedim sana. Sana dokunmayacağım. Ama bir de gözüme görünme. Çok sağ ol. Çok sağ ol. Çok sağ ol. Çok yakış tanıyorum. Nömrə 11 Sara. Ceza ölüm. Arenada 11 nəfər qaldı. Azalır yavaş yavaş. Belə keçsə mən heç kim qalmayacaq. Ayla, sen kimi öldürmüşsün? Hiç kimi. Mənə düzünü de. Düzünü deyirəm. Mənim bacımın yoldaşı ve balızları onu çok incidirdi. Qırğınları olurdu. Demek ki sen de hamısını doğradın. Yox. Onları yeməyinə zəhər qatdı. Hamısı öldü. Bacımın üç uşağı var idi. Yaxşı yerdə də işləyirdi. Yalvardı ki, uşaqlarım yetim qalacaq. Mən qısıram. Mənim heç vaxt uşağım olmayacaq. Mənə dedi ki, günahını boynuma götürüm. O da mənə tezliklə türmədən çıxmağıma söz verdi. Nəsə inandırıcı olmadı. Bacım bu həyatda mənə çox dəstək olub. Mən də ona kömək eləməliydim. Və o gün həmin günü idi. Mənsiz yolu davam eləmək istəyirsinizsə, buyurun. Başa düşərəm. Sən ki mənə sübutsuz inandın. Mən hansı üzlə səndən subut istəyim? Belə romantik avızı pozmaq istəmirəm. Amma fikirləşmək lazımdır ki, bu Aryan adı nədir, burdan necə çıxar? Sonra heyrancı baxışlarla bir-birinizə baxarsınız. Nədir? Bəlkə düz demirəm. O-o, hazır elə. Bir axara uçmuşdun, hə? Mən problem istəmirəm. Çünki mən bu oyunda yoxam. Onu düz deyirsən. Sən bu oyunda onsuz da yox idin. Buna da ehtiyac olmayacaq.
başka variant koymadın. Hatırlayın ya, yorma beni, yorma! Nömre 5, Riyad. Ceza, ölüm. Arenada 10 nefer kaldı. Biri geldi. Mecbur oldum, öldürdüm. Çok sağ ol ki bize göre hayatı riske attın. Hiçbir risk yoktu. Bilirdim ki başaracağım. Bes bilseydin ki başarmayacaksan bizi koyup gideceydin. Hı? Qorxdun? Qorxma. Hər şey yaxşı olacaq. Nə olar? Yalvarıram. Nə olar öldürmə məni. Sakit can, sakit. Qoy gedim. Mən də belə yalvarırdım yoldaşıma. Deyirdim məni vurma. O neyirdin? Hər gün məni it balası kimi çırpırdı. Səni kimilər məndə kif çəkirdi? Dedim axı, qorxma. İncitməyəcəm. Qaçsan səni incidəcəm. Hmm.
Sənə dedim axı qaçma. Niyə qaçdın? Niyə məni dinləmədin? Hə? Niyə qaçdın? Dedim axı səni incitməyəcəm. Dedim axı incitməyəcəm. Kömək! Niyə heç kim cəyləyə qulaq asmır, hə? Nömrə 8, Nərmin. Ceza, ölüm. Arenada 8 nəfər qaldı. Arabadan necə çıxa bilərik? Orasını sən tap. Mənə bilirsən nə maraqlıdır. Sən kim öldürüb bura düşmüsən, hə? Eyni sualı mən də sənə verə bilərəm. Birinci elə bil mən soruşdum axı. Avtoqazada yoldaşımla oğlumu itirdim. Həmin gün maşını içkili sürürdüm. Qaynanamla qaynatam çalışdılar ki, mənə ömürlüyü həbs versinlər. İstəklərinə də çatdılar. İstəyərdim sənin günahın olmadığını deyim. Amma deyə bilmərəm. Bağışda ki, soruşdum. Bəs sən? Mənim hekayəm səninkindən daha bəsitdir. Yoldaşımla bacımı bir yerdə evdə tutmuşdum. Heç düşünmədim. O birisi otağa keçib silahı götürdüm və bum! İkisini də öldürdüm. Sən də bağışdakı soruşdum. İnanırsan, heç peşman deyiləm. Əcəb eləmişəm. Düzdür, biz sözləşmişdik ki, o mənasızları öldürək. Amma mən səbirsizəm. İki variant var. Birinci variant odur ki, sən qadınlardan xoşun gəlir. Həvalə edirəm sənə. İkinci variant. Yaxşı, nə deyirəm? Pis deyil. Oh, my God.
Yıxınlar. Qorxma. Yavaş da. Ürəyimi partlatmaq istəyirsən? Jale! Boşdayım məni! Mən bilmədim! Getmə, məni tək qoyma! Nömrə 4, Jalə, cəza, ölüm. Arenada 6 nəfər qaldı. Bir neçə il bundan qabaq mən belə deyildim. Sadəlövh bir insandım. İnsanları da çox sevirdim. Bilmirəm, insanlar məni dəyişdi, yoxsa həyat? Həyat heç kimi dəyişmir. Əslində, həyat özü maraqlı bir oyundur. Onsuz da hamımız ölmək üçün yaşayırıq. Başa düşmədiyini sadələşdirmək. Səncə axmaqlıq deyil. Nəyi başa düşməmişəm? Sənə deyirəm ki, ölüm son deyil. Başlanğıcdır. Əlbəttə. Amma niyəsə həmin başlanğıcı heç kim görə bilməyəcək. Elə danışırsan ki, elə bil bir neçə dəfə ölüb dirilmisən. Elədir ki, var. Gecələr ölürəm, səhərlər dirilirəm. Mənim çox xoşuma gəldin. Amma sənin üzündən bir neçə nəfər əziyyət çəkir, hə? Ölülər dərd çəkə bilmir. İnan heç və izlərinə də deyildi. Səndən biz gözəl ola bilərik. Amma bizim ruhumuz xəstədir. Razısan. Sənin xəstə olduğunu bilirəm. Amma ruhundan xəbərim yoxdur. Mən xəstə görünə bilərəm. Amma kim öldürmüşəmsə buna layiq idi. Bəs sən? Çətin suallar verirsən. Suallar çətin deyil. Sadəcə ruhun xəstədir. Mən xəstə deyiləm. Mən sənətkaram. Onda mən də Kleopatrayam. Səni çox bəyəndim. Söz verirəm ki, səni ən sonda öldürəcəm. Heç o xəstə ruhun da inciməyəcək. Ayıb olsun sənə. Qaşqaldıq, utanmırsan? Bir axtan sən axtaram. Ölmək istəmirsənsə, rədd ol! İstəyirəm. Cəy mənlə, maniak! Şəbzür, maniaksan sən. 30-40 nəfəri öldürmüsən. Mən maniak deyirəm! Mənə çantanı verdilər. Dedilər, apar ora, restoran. Mən də qoydum. Mənə bilim içində bir şey var. Adam bir poxun içində baxar da. Gəlmə üstümə! Gəlmə! Qorxdum, ha! Gəlmə! Gəlmə! Yorursan məni, Əlix, yorursan. Yorursan məni. Qalx, qalx.
Gel. Kalk. Gel. Vur görüm necə vuracaqsan, ha? Bitlə baş. Vur! Başla! Başla beni! Başla! Başla! Yorursan beni Erik, yorursan. Yaman yordun beni kepenek. Zürafemiz de geldi. Zülü, bunu sənə hədiyyə edirəm. Zülü, bunu qanı dağıtdırdı. İki nəfərin yerini bilirəm. Hardadılar? Yerini de, qalanı mənlikdir. Gel gidelim. Onsuz da öleceğiydi. Hara getirsen. Biz onsuz da hamımız öleceği. Başa düşürsen beni. Öleceğiydi. Başa düşürsen beni. Başa düşürürüm seni. Sakit başa düşürsen. Ben seni başa düşürürüm. Korkursan. Ama bana inan da ne olur. Ölme istemiyorum. Haş edirim. Haş edirim bura. Ayla! Eşit beni. Özme gel. Sakitleş. İstemiyorum. Ayla, Ayla eşit məni, qulaq as mənə, mən sənin ölməyəyə imkan verməyəcəm, özüm ölsəm də sən sağ qalacaqsan, başa düşdün məni? Sakitləş Ayla, sakitləş, qulaq as, mənə bayaq inanırdın, indi inanırsan, gözümün içinə bax, inanırsan mənə? Onda sakitləş, mən səni buradan çıxardacağım. Sen sağ kalacaksın. Sen sağ kalmalısın. Romantika. Gəlin belə bir şey deyək. Sən olursan keçi. Sənsə ceyran. Keçi, səni öldürəcəm. Ceyran, sən isə yiyəcəm. Sən deyəsən çox danışdın. Mənim üzüm ağ olursan keçi. Hə,
Hem de sen teksen. Biz ise iki nefer. Geteç beteç kalak. İkimiz kalak ortada. Keçisen git. Keçisen git. Gel gel. Görünür danışmağa çok hoş duyursan. İndi göre danıştığın kimde varsa. Değil Keçi. Sen bilirdim ki kaydacaksan. Demiştin hem şey yanımda olacaksan. 15 yıldır seni gözlerim. Niye böyle geç geldin? Çünkü sen Raya'nın zorluğu öldürmüşsün. Dört nefer kaldı. Bizden başka iki nefer var. Onlarla sen bacarmayacaksan. Bacaracağım. De ne olacak? Sen ayak üstü durabilmirsen. Ben sana neçenci defa dahi deyirəm. Mene inan. Bayağı da dedim mene inan. Gördün gebertdim onu. Bir planım var.
Nə anda qalxdın? Hanı kişi? Tək qoyub səni? Bəs bilmirdin ki, bütün kişilər belədir, əclafdır. Hə? Öyrətməyiblər sənə? Kişilərin çox təhlükəli olduğunu bilirsən. Sən hələ nə görmüsən ki, mənim sənə çox yazılım gəlir. Səndən qəşəklərini, cavanlarını tapandan sonra sən nə edəcəksən? Amma səni bu şeydən xilas edə bilərəm. Qorxma. Yanındayım. O işləri asanlaşdıracağım. Hazırsan? Tez olacaq. İnan mənə. Qaldı biri. Demişdim sənə mənə inan. Gelenler ölür. Ve sakra kılasıydın. Seni ben öldüreceydim. Ben. Ben öldüreceydim mama. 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 Seyit! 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 Seyyid! Niye? Ayla kulak as. Gebel eliyik. Evvelki kimi? Yok. Ondan o variant geçmeyecek. Geçer. Ben ondan geri tek bir tek dövüşüm. Yok. Yok. Deli olmuşsan sen çok güç itirmişsen. Bilirim. Ama biraz da olsa kalıp. Bu çok pis fikirdi Seyyid. O seni öldürse ben ne yiyeceğim? Öyle şey olmayacak. Beni öldürmeyle dasant değil. Gördüğün kimi. Seyyid! Seyyid! Seyyid gel. Ayla.
hamının məqsədi olur. Mənim də məqsədim ailəmin yanında olub onu qorumaq idi. Amma bacarmadım. Həyat mənə ikinci dəfə şans verdi. Sən qarşıma çıxdın. Səni qorumalıyam. Səid, başa düşürsən, sən xanı lap öldürsən, məni də öldürməli olacaqsan. Çünki onlar ikimizi də öldürəcəklər çiplə. Elə şey olmayacaq. İnan mənə. Sənə dedim axı mənə inan. İnanırsan mənə? Səid. Bu dəfə də inan. Yaxşı. İnanırsan mənə? İnanıram. Komediya son bayaq. Həyatımda çox mundar adamlar görmüşəm. Amma sənin kimsini heç görmüm. Çox özümə güvənirsən. Xoşum gəldi. Amma mənasızdır. Səni öldürəcəm. Sonra yanındakı qızın işini özüm böyük məmniyyətlə baxacam. Bir-bir. Mən heç vaxt içəsə qalmıram. Dur. Komediyanın sonuna geldi. Bundan sonra heç bir qadını zorlaya bilməyəcəksən. Abad bəxtim gətirdi. Nömrə 3. Xan. Cəza ölüm. Arenada cəmi 2 nəfər qaldı. Sən nə demişdin? Dedim gəbərdəcəm onu. Bəs indi nə olacaq? Qoy biraz dincəlim də.
Buradan bir çıkış yolu olmalıdır. Gedək baxaq görək. Hara çıxırıq? Yaxşı. Gedək. Birinci arazim yani... Niye? Çünkü belə də olmalıydı. Bəs, deyirdin axı, qatil deyiləm. Mənim heç vaxt bacım olmayıb, yoldaşımdır. Birisi məni aldadıb, hamilə qoyub qaçdı. Uşağı aldıra bilmədim. Həkimlər dedilər ki, gecdi. Yazıq Ayla, ora getdi, bura getdi. Bir təhər doğdum o uşağı. Amma sənə deyim ki, heyf ki insanlar böyük doğulmalar. Belə daha rahat olardı. O balaca mənə dərd çəkdirdi. Ömrümü günümü xarab elədi. Qoymurdu yatım. Bütün günü ağlayırdı. Bestim, səncə neynədim? Onu suda boğdum. Elə rahatıldım ki. Amma sağ olsun qonşular. Polis çağırdılar. Mən onları içəri buraxmırdım. Amma zorla girdilər. Uşağı bilmirdim hara gizlədim. Və belə. Ömürlük həbs. Bəm o. Arena. O ki qaldı sənə. Gördüm ki çox safsın. Səni alatmaq asan olacaq. Və budur. Planım işlədi. Şirin yuxular. Öldü. Tək mən qaldım. Buraxın məni. Eşidirsiniz məni? Hey! Sizi bilə qalsın. İndi nə oldu, hə? Buraxın məni. Sizi bile kalsın. Hanım kız. Sizden başka kimse var burada. Olabilmez. Arena'ya hoş geldiniz.